Badamdar qəsəbəsində yenidən sürüşmə hadisəsi baş verdi. Yol bağlandı. Sürüşmə nəticəsində iki yaşayış evinə, bir avtomobilə və bir restorana ziyan dəydi. Mövzu ilə bağlı studiyamıza Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Agentliyinin sədr müavini Elxan Əsədovu dəvət etmişik. Xoş gəlmişsiniz Elxan müəllim. Xoş gördük. Elxan müəllim, əvvəlcə son vəziyyət barədə məlumat verməyinizi xahiş edirik. Hazırda sürüşmə zonasında vəziyyət necədir? Bugün sürüşmə zonasında, Bayıl sürüşmə zonasında vəziyyət stabilləşməyə doğru gedir. Artıq bilirsiniz ki, ərazi nəzarət altındadır. Əhalinin və digər orada işləyən insanların, ətrafda işləyən insanların təhlükəsini qorumaq üçün yerli icra orqanlarına müvafiq tapşırıqlar veribdir ki, əraziyə nəzarət eləsinlər. Ancaq bugün hələlik orada yeni lokal sürüşmə hadisələri baş verə bilər. Bildiyiniz kimi orada uzun illərdən bəri yaranmış bir sürüşmə sahəsidir və bir neçə müddətdir ki, Fövqəladə Hallar Nazirliyi tərəfindən orada bərkitmə işləri, terraslama işləri aparılır. O işlər hələ başa çatmayıbdır. Ancaq onu qeyd eləmək istəyirəm ki, o yerlərdəki, o həmin Bayıl ərazisinin, sürüşmə ərazisinin bizim tərəfimizdən aparılmış işlər bitmiş hissəsində heç bir sürüşmə hadisəsi baş verməyib. Baş verən sürüşmə hadisəsi ancaq gələcəkdə işlərin aparılması nəzərdə tutulmuş ərazidədir. Elxan müəllim, ilkin ehtimala görə zəlzələyə, belə deyək də, sürüşməyə zəlzələ səbəb olub. Xəzərdə baş verən zəlzələ səbəb olub. Bu ehtimal doğrudurmu? Mən konkret birbaşa o sualınıza cavab verməkdən əvvəl, mən ümumiyyətlə Bakı şəhərinin ərazisində bugün bizə məlum olan sürüşmə sahələri haqqında çox qısa bir informasiya vermək istəyirəm. Bildiyiniz kimi, Bakı şəhəri öz geoloji və coğrafi mövqeyinə görə mürəkkəb relyefdə və seismik ərazidə yerləşir və təbii ki, burada bir çox sürüşmə zonaları mövcuddur. Ancaq bilavasitə insanların yaşadığı ərazilərdə, məskunlaşmış ərazilər Bakı şəhərində əsasən 4 hissədən ibarətdir sürüşmə əraziləri. Bunlardan biri alov qüllələri ətrafı və onun əhatəsində olan sahələr, yəni Dağüstü Parkardakı bugün Şəhidlər Xiyabanıdır, ondan sonra Alov qüllələrinin ətrafı, oradan aşağı düşdükcə Nərmanov heykəlinin ətrafı və Abdullah Şaiq küçəsi və s. Bu, ərazisinə görə ən böyük Bakı şəhərində sürüşmə sahəsidir. İkinci ərazi Batamdart sürüşmə zonasıdır ki, harada ki, bugün bu hadisə baş veribdir. Üçüncü, yenə də Batamdar sürüşmə ərazisidir. Dördüncü, Gəncə prospektindədir. Gəncə prospektində iki ərazidədir. General Şıxlinski küçəsi ilə bir də orada Nəsrəddin Tusi küçələrinin kəsişdiyi ərazilərdə belə sürüşmə zonalarımız vardır. Və təbii ki, bu bizə çoxdan məlumdur. Tək bizə yox, bütün Bakı şəhərində təsərrüfat fəaliyyəti aparan, tikinti fəaliyyəti aparan və tikintiyə icazə verən bütün orqanlara da məlumdur. Konkret bugün bu sahələrdə böyük işlər aparılır və aparılmaqdadır. Qeyd eləmək istəyirəm ki, alov qüllələri ətrafında və onun təsir sahəsində olan ərazilərdə bizim tərəfimizdən 20-dən artıq drenaj quyuları qazılıbdır. Bu drenaj quyularının dərinliyi 60 metrə qədər çatır bəzi yerlərdə və böyük diametrə, 2-3 metr diametrə malikdirlər. Və bir şey də əsas əvvəldən qeyd eləməli idim, onu unutdum. Qeyd eləmək istəyirəm ki, bu ərazilərdə, sürüşməyə qarşı mübarizə ərazilərində bizim apardığımız bütün işlər Yaponiyadan xüsusi dəvət olunmuş və bu sahədə böyük təcrübəsi olan mütəxəssislərin nəzarəti altında aparılıbdır layihə işləri və orada aparılan tikinti işləri də məhz onların müəllif nəzarəti altında aparılır. Yəni, biz bilirik ki, bu həqiqətən də bu böyük bir təhlükədir və ona görə də biz bu sahədə ən böyük təcrübəsi olan Yaponiya şirkətlərini bu işə cəlb eləmişik. Dediyim kimi, alov qüllələri ətrafında əsasən stabilləşmə başa çatıbdır. O ərazidə qazdığımız 20 quyuların əksəriyyəti bugün fəaliyyət göstərir. Bu quyular ətrafda olan qrund sularının, yeraltı sularının və bir çox texnogen hadisələr nəticəsində, yəni insanların fəaliyyəti nəticəsində yerə sızmalar ki olur, o suları topluyurlar və ərazidən kənarlaşdırırlar. Yəni, həmin ərazidə yeraltı sularının səviyyəsi idarə olunur. Onların qalxmasına imkan verilmir. Orada stabilləşmə prosesi başa çatıbdır demək olar ki.
Gəncə prospektində də yenə də 16 dənə quyu qazılıbdır. Orada da vəziyyət nisbətən stabilləşibdir. Orada bugün biz yeni bir təhlükə əsasən gözləmirik. Ancaq Bayıl sürüşmə zonasında hardakı bugün bu hadisə, dünən axşam bu hadisə baş veribdir. Orada da layihə əsasında işlər artıq bir müddətdir ki, davam eləyir. Lakin hələ orada görəcəyimiz işlər layihə üzrə tam başa çatmayıbdır. Yəni davam etməkdədir orada işlər. Deməli, yeni olaraq konkret həmin ərazidə, bilirsiniz ki, 2 il əvvəl bundan əvvəl bir dəfə də sürüşmə olmuşdu. Ondan əvvəl artıq o sahə o qədər aktivdir ki, bu son illərdə bəlkə də sayını da mən bu saat deyə bilməyəcəm sizə. 3, 4, 5 dəfə olub da bilmirəm. Ancaq bugün orada işlər davam edir. Son olaraq həmin, konkret həmin bugün sürüşmə baş verən ərazidə 3 ədəd 30-40 metrə arası dərinlikdə və 3,5 metr, 4 metrə yaxın diametrdə drenaj quyuları qazılıbdır ki, onlar bu suların idarə olunmasını, oradan kənarlaşdırılmasını təmin eləsinlər. Və orada bildiyiniz kimi həmin o üzərində, həmin o yamacın üzərində böyük bir yaşayış massivi yerləşir. Bu yaşayış massivi uzun müddət ərzində formalaşıbdır. Hətta Sovet vaxtından başlayaraq orada icazəsiz olaraq fərdi yaşayış evlərinin tikintisinin aparılmağa başlayıbdır. Heç bir bu zaman ərazinin mühəndis planlaşdırılması, mühəndis kommunikasiyaları ilə təmin olunması həyata keçirilməyib. Onun üçün də orada 3000-ə yaxın fərdi yaşayış evi və müxtəlif obyektlər mövcuddur ki, bunların heç birinin son vaxtlara kimi kanalizasiya xəttinə birləşdirilməmişdir. Deməli, görülmüş tədbirlər nəticəsində o ərazidə artıq bir müddətdir ki, Azərsu Açıq Səhmdar Cəmiyyət tərəfindən kanalizasiya xətlərinin çəkilməsi işi davam edir. Yəqin ki, yaxın bu ilin birinci kvartalı ərzində yəqin ki, bu işlər sona çatdırılacaqdır. Ondan sonra yerli icra hakimiyyətlərinin üzərinə böyük yük düşür ki, orada yaşayan insanları məcbur eləsinlər ki, öz kanalizasiya xətlərini, işlətdikləri suyu həmin o kanalizasiya, magistral kanalizasiya xətlərinə birləşdirsinlər. Burada bir qədər bu işlər görülübdür, lakin onları sona çatdırmaq lazımdır. Və təbii ki, orada nisbətən bizim quyularımız fəaliyyətə başladığından sonra, düzdür, hələ tam fəaliyyətə başlamayıblar, orada sular toplanır, ancaq onların hələ kənarlaşdırılması işi bir quyuda həyata keçirilir, o biri iki quyuda hələlik o mexanizmlər quraşdırılmayıb, o işlər davam edir. Və orada ərazidə sular azaldıqca, təbii ki, orada quruntlarda quruduqca oturma prosesi baş verir. Və bu səbəbdən biz gözləyirdik ki, orada hər zaman sürüşmə hadisəsi baş verə bilər. Yəni, biz bunu gözləyirdik, bu təbiidir, bizim üçün gözlənilməz deyil. Və dəqiq vaxtını demək təbii ki, mümkün deyil. Və dünən bildiyiniz kimi axşam saat 21:05-də Xəzər dənizində kifayət qədər yüksək gücə malik, yəni 4,5 Richter cədvəli ilə magnitudaya malik olan zəlzələ baş veribdir. O zəlzələnin detonasiyası təbii ki, bizim o sahil zonasında da hiss olunubdur və orada onsuz da zəifləmiş quruntlarda sürüşmə prosesi aktivləşibdir. Yəni, biz bunu demirik ki, sırf zəlzələnin təsirindən olubdur. Yəni, biz onu gözləyirdik, ancaq zəlzələ bunu tezləşdirib, aktivləşdiribdir sadəcə. Və onu da qeyd edeyim ki, hansı sahədə ki, görülmüş işlər, yəni hamarlama, terraslama və istinad divarlarının çəkilisi və quyuların qazılmış və istifadəyə verilmiş hissəsində heç bir hadisə baş verməyibdir. Sürüşmə hadisəsi baş verib. Ancaq harada ki, gələcəkdə hələ bizim işlərimiz davam eləməli idi o sahədə. Elxan Əminli, siz qeyd elədiniz ki, harada ki, drenaj quyuları qazılıb və istinad divarları çəkilib, həmin ərazidə baş vermədi, kənar ərazidə, layihənin yekunlaşmadığı ərazidə baş verdi bu hadisə. Layihə nə vaxt yekunlaşacaq? Yəni, nə vaxt tam bu ərazi, belə deyək də, təhlükəsiz ərazi olacaq? Mən elə bilirəm ki, bu ilin ərzində baş verəcəkdir. Çünki biz artıq layihənin əhatə elədiyi ərazidə baş verdiyindən və orta artıq mövcud şərait dəyişdiyindən, təbii ki, sürüşmə baş verib, artıq mövcud şərait dəyişibdir. Biz bu layihədə də bəzi dəyişmələr
yəqin ki, dəyişikliklər eləyəcəyik. Yəqin ki, yaxın müddətdə bu bir, yəqin ki, fevral ayı ərzində başa çatacaqdır. Mən elə bilirəm ki, bu ilin ərzində biz orada bu işləri yekunlaşdıracağıq. İlxan əm, siz bayaq qeyd elədiniz ki, təbii fəlakətdən əlavə insan faktoru da səbəb olub sürüşməyə. Bəli. Bax, bu insan faktorunun qarşısını almaq üçün yəni, yenidən belə hallar baş verməsin, neynəmək lazımdır? Yenidən baş verməsin, deməli, birinci növbədə şəhər salma intizamına riayət eləmək lazımdır. Bilirsiniz ki, uzun müddət ərzində bu şəhər salma qanunlarına, şəhər salma normalarına riayət eləmək bizim cəmiyyət üçün böyük bir necə deyirlər, problem olubdur. Bildiyiniz kimi, Bakı şəhərinin ərazi, bu tək son illərdə yox, hətta mən deyərdim ki, 19-cu əsrdən başlayaraq bu gəlibdir. Yəni, neft sənayesinin inkişafı ilə əlaqədar digər, Azərbaycanın digər ərazilərindən Bakıya böyük axın olubdur. Nəzarətsiz olaraq gecə qondular tikilibdir hər tərəfdə. No, təəssüf ki, insanların o genetik yaddaşına həkk olunmuş bu qanunsuz tikintilər Sovet dövründə də, hətta mən deyərdim ki, müstəqilliyin ilk dövründə də bir müddət davam eləyibdir. Əlbəttə, birinci növbədə şəhər salma intizamına riayət eləmək. İkinci növbədə, deməli, bütün kommunikasiyalara nəzarət olmalıdır. İnsanlar özləri də buna riayət eləməlidirlər. Kommunikasiyalar təmir olunmalıdır vaxtlı-vaxtında. Kommunikasiya xətləri, kanalizasiya xətləri, su xətləri. Bəzi təhlükəli ərazilərdə bildiyiniz kimi bağlar salıblar, bostanlar salıblar. Halbuki orada ümumiyyətlə qurutma yamacların, torpağın, quruntun nəmlənməsinin qarşısını almağa çalışırıq biz. Təbii ki, bu işlər də bizim işlərimizə mane olur. Texnogen və insan faktorları əsasən bundan ibarətdir. Hansı qurum almalıdır bunun qarşısını? Əlbəttə ki, o suvarma işləridir, torpaqların zəbt olunması işləridir. Bunların qarşısını ilk növbədə yerli icra orqanları almalıdır, təbii ki. Buradan səslənək həmin qurumlara ki, yəqin ki, belə faciəli hadisənin baş verməsi. Çünki indi insan itkisi olmadı, şükür Allaha ki, olmadı. Bəli. Və gələcəkdə belə hadisələr olsa, heç kəs sığortalanmayıb. Təbii ki, elədir. Ona görə də xəbərdarlıq eləmək lazımdır. Ancaq bir şey də mən çox vacib bu gün söhbət bundan gedirsə, bir məsələni mütləq mən diqqətə çatdırmaq istəyirəm. Deməli, bayaq qeyd elədiyim kimi, bu sürüşmə hadisələrinin qarşısını almaq üçün qabaqlama tədbirləri, ki, qabaqlayıcı ki, tədbirlər görülür. Bunun ən böyük, birinci vasitəsi drenaj quyularının qazılması vasitəsilə yeraltı suların idarə olunmasıdır. Biz bayaq saydığım, sadaladığım 4 sürüşmə ərazisində bu günə kimi 60-dan çox belə drenaj quyuları qazmışıq və onların əksəriyyəti bu gün fəaliyyət göstərir. Lakin təəssüf ki, bu gün Respublika ərazisində həmin drenaj quyularına xidmət göstərən bir qurum yoxdur. Yerli icra hakimiyyətlərində və yaxud da ki, Ekologiya Nazirliyinin müvafiq qurumlarında bu sahə ilə məşğul olan heç bir qurum olmadığından bizim tikib istifadəyə verdiyimiz bu qurğular təəssüf ki, ondan sonra nəzarətsiz qalır. Məhz bunun nəticəsində artıq bizim başa çatdırdığımız işlərdən quyuların bir hissəsi ya nasoslar oğurlanıbdır və yaxud da ki, onun müxtəlif boruları yerli əhali və yaxud da kimlərsə tərəfindən oğurlanıb aparılıbdır. Elektrik xətlərində tez-tez xoşa gəlməz hadisələr baş verir. Çünki bunlara nəzarət eləyən, onlara xidmət eləyən, onların istismarını öz üzərinə götürən bir qurum yoxdur. Biz bu məsələni yuxarı orqanlar qarşısında da qaldırmışıq. Nazirlər Kabinetində bu məsələ hazırda baxılmaqdadır. Biz çox ümid edirik ki, yaxın vaxtlarda belə bir qurumun yaradılması və qazılmış drenaj quyularının həmin qurumun balansına verilməsi çox yaxşı olardı və ümid edirik ki, bu tezliklə baş verəcəkdir. Təşəkkür edirəm, Yoxan müəllim. Çox sağ olun. Gəldiniz, suallarınızı cavablandırdınız. Qonağımız Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Agentliyinin sədr müavini Elxan Əsədov idi. Biz Badamdar qəsəbəsində baş verən sürüşmədən və bu halların qarşısının alınması üçün görüləcək tədbirlərdən danışırdıq. Görüşənədək.